Mən Abdullayev Anar Alxanoğlu, 89-cu il təvəllüdü. Evə 24 may evə yaxınlaşarsan evimizin ərazisinə çoxlu polis əməkdaşları gördüm və evə daxil olmadım, ərazidən uzaqlaşdım. Heç bir cinayət əməlim yoxdur. Sadəcə olaraq bunu bu videoda bildirmək istəyirəm ki, evimdən tank və yaxud da külli miqdarda narkotik zat çıxsa, mənim həbsim olsa bu siyasi sifarişdir. Bir də üzümün sifətinin saqqal zad olması, bu da sırf imiclə bağlıdır. Heç bir dini təriqətin üzvü deyiləm, özümdə namaz qılmıram. Belə.